soyu dünyada kimsesiz kalır. Gül kimi solardı, sen olmasaydın sönerdi ruhumun ümit ışığı. Zulmette kalardım, sen olmasaydın bu soyu dünyada kimsesiz kalır. Ümit ışığı zulmette kalardım, sen olmasaydın. Sen benim ömrümün güneşi, ayın, talihin verdiği saadet payı. Sen benim eşkimin müsam denizi, talih ayrılığa salmasın bizi. Gel aşağı. Ben Halil'i Afganistan'da tanımışım. Müharibede hiç de birbirimizin hayatını hıflas edemişik. Bizim birbirimize can borcumuz var. Askerlikten sonra da kardeşliğimiz devam ediyor. Ama ben bu parçanı kesip atabildim. Eğer ben kesip attımsa sen de atmalısın. Akşam şirkette işim var, olabilsin gece eve gelmeyeyim. Özüm dersin. Lale. Berlata. Gözün üstünde olsun.
olur. Altı ay, düz altı ay, ama hele bil, altı il idi, yok, ondan da çok, altmış il. Yok, olmadı, Kemal'e soyuqsan, çok soyuqsan. Axı bu senin deli kimi sevdiğin adamdı, altı ay düzünü görməmsən. İndi gerek senin gözlerin ehtirasdan ot tutup yansın, başa düşürsən. Bir de tezeden. Altı ay. Düz altı ay. Elə bil altı il idi. Yox, yox. Ondan da çox. Altmış il. Yox, yox. Adi. İndi de sen soyuqsan. Yadınızda saxlayın. Tamaşaçı ilə sizin aranızda cəmi 5 addım məsafə var. Biraz da soyuqluq olsa tamaşaçı o saat hiss eləyəcəklər. Başa düşürsüz? Neyse. Bir də təzədən. Eldar. Eldar. Mən sənə nə demişdim? Demişdim bu tamaşada oynamayacaqsan. Eldar. Vallahi Samir əməliyyat olunur. Rejissor dedi ki, səndən başqa heç kim yoxdur. Tamaşanı xilas eləmək lazımdır. 3 gündən sonra baxışdı. Mən də razılaşdım. Sənə demişdim, demişdim, oynamayacaqsan vəssalam. Neyiniyim, başqa əlacım yox idi. Teatr pis vəziyyətdə qoya bilməzdim ki. Eldar, bu mənim sənətimdir. Bu mənim işimdir. Yaxşı, evdə danışarıq. Onda gözlə, paltarımı dəyişin, çıxıram. Hə, Əsmər? Qurban olum, gəl apar məni buradan. Bir saatdə qala bilməyəcəm burada. Nə olub? Danışsan. Nə həyasız adamsan. Sənə dedim ki, onun ayağı dəyməyəcək bura. Qutardı, getdi. Əsmər. Əsmər. Niye zəng eləmsən? Neden istəyirsən? Oğlum nədir? O sənin oğlun deyil işte. Qutar bu söhbətləri, qutar. Nə istədin, verdin, day nə istəyirsən məndən? Əl çək, əl çək.
Qulaq as. Mənə təcili pul lazımdır. Sabah saat 3-də sən evdə gözləyəcəm. Bilirsən nə var? Mən heç yerə gəlməyəcəm, eşitdin? Gəlməyəcəm. Əlçək dedim ki, əlçək mənlə. Qələt belə. Onu istəyirsən ki, İskəndərə hər şey deyim. Hələlik 500 gətirərsən, qalanını da sonra. Gözləyəcəm. Aa, Rami. Bəsdir də. Bu bir neçə olar? Pulu ver də. Ala. Mazgımı xarab eləmə də. Qaçaqaşdır. Pajardır. 50 qram araq vermişəm. Beynimi xarab eləyirsən. Verəcəm də. Alo. Hə, Zülə. Səndə nə var, nə? Heç nə. Əsmər yenə qanımızı qaraldı. Nə olacaq, həmişəki kimi, özün bilirsən də. Pləkəndən qalxıram. Bir də eşidirəm ki, Fuada deyir, gəl mənə apar. Sənə qalmaq istəyirəm. Ay qız, birdən qoşulub qaçmaq istəyəri. Yəqin elə fikir odur da. Başqa nə üçün desin ki? Kişi də mənə burdan deyir ki, gözün üstündə olsun. Heç bilmirəm, tək başıma ona necə nəzarət edəcəm. Bəs Elman evdə yoxdur? Sən Allah, adını çəkmə. Olmasa ona yaxşı. Niyə elə deyirsən ki? Elman çox qanacaqlı, qabiliyyətli oğlandı. Yaxşıdır.
Sen tanımırsan iyi. Ha, kenardan eli görsen eğer. Elman. Başım batsın. Yaxşı da Lala, ziyan deysen. Allah eləməsin, uşağın düşüb elə yara. Allah göstərməsin. İndi ümidim tək unut. Yaxşı Lala. Sonra rahat danışarıq. İndi biraz işlərim var. Gecən xeyir. Xeyir qarşı, sağ ol. Ne deyirdik? Eşin, hemşek kimi yüreğim boşalırdı. Ne deyim? Atı olmağa hazırsan. Onun uşağı doğan olmaz. Üçlü daha yine düşecek. O doğa bilmir mi ben doğum senin için? Aklına bile getir. Necəsən? Sən necəsən? Özürə qədirləyəm. Hə, indi yaxşıyam. Buranın kişilər nə yerdədir? Alınmadı. Bu hadisədən sonra heç orada qala bilmirəm. Bu bir il mənim üçün çox ağır keçdi. Başa düşmək olar. Ağır məsələ. Sən nəyirsən? Şirkətdə vəziyyət necədir? Şirkətdə. O hadisədən sonra İskəndər müəllim demək olar ki, şirkətə gəlmir. Bütün səlahiyyəti verib elinə. O da öz adamlarını yığıb başına. Sən gedəndən sonra mən də ofisdən çıxar, dəftə verir. O vaxtdan qarardasan. Hə, amma belə geçsə heç orada da qalmayacaq. Köyünün işçilərini demək olar ki, orada işçim qalmayacaq. Niyə elə məhsizdə Allah bilir. Sən nə inədin? Əsmərlə görüşə bildiyin. Hə. Görüşdüm. Amma vəziyyət yaxşı deyil. Əsməri bibisi oğluna verirlər. Bəs indi nə edəcəksin? Bəlkə xəlləməyə deyəsən, bir də İskəndər müəllimlə danışsın. Yox. Atam bir də o qapıya getməz.
Özüm gedəcəm. Hara? İskəndər müəllimlə danışmaq. Dəlisən, hə? Gedib ona nə deyəcəksin? Bilmirəm. Amma gedəcəm. Başqa yolum yoxdur. Əsmər. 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 Ay, qısa ilə deyiləm, bir üzümə bax da. Əl çək. Necə yəni əl çək? Danışmaq istəmirəm də. Nətər danışmaq istəmirəm, sən mənim nişanlımsan. Mən sən heç kiminəm. Mən sən sevmirəm. Heç vaxt da sevməyəcəm. Eşdin? Əlimi də burax. Yavaşla. Elmana zəng eləmişəm. Yoldadır, gəl elə. Lap yaxşı. Gəlsin axırıncı reslərin pulunu verə. Verə dayda, amma yaman baha çıxır bu. O var rəhmanın maşınlarını yarı qiymətə daşıyırdı. Hə. İki aydan bir də ilişirdi. İskəndəri burada hamı tanıyır. Hamı da ona hörmət edir. Maşınlarında az-az yoxluyurlar. Malımızı rahat daşıyırıq. Yox, nətlər məsləhətdir, amma yenə də baha başa gəlir. Sən ne deyin? Oo, salam, salam. Ya, necə şükür. Bu nə da lan? Nədir, nə olub ki? Bütün Rusiyada balıq ikra paylayırsınız, özünüz broiler yiyirsiniz. O satdıqdır. Biz maya toxunmuruq. Söz. Bir də axırıncı üç ayın puludur. Sayın, əli ver işərə bir dənə. İmkən versən ki, əliniz nəsə qalsın. Hələ sənin əlində işinə qalmır boboydasan. Sağ ol. Bura bax, Elman. Xaricilərdən bir təklif var. Yaxşı pul qırmaq olar. Balıq istəyirlər, hə? Yox. Qəsəbənin yanında xim kombinat tikmək məsələsini. Tikin də, hə? Sən gələ bir şey fikirləşəsən. İskəndərin ağzını yummaq üçün. Onun bura nə dəxli var ki? Tanımırsan onu. Başlayacaq ki, havanı körlüyürsünüz. Suyu çirkləndirirsiniz. Ekolojiyanı ayağı qaldırsa bəsimizdir. İşimiz getməyəcək. Yaxşı. Bəs mənim xeyrim nə olacaq? Gəlirdən 10%. Vay, yaxşı söhbətdir. Fikirləşmək lazımdır. Fikirləş. Alo. Hə. Hələ, hə. Kimi vurub, la? Kimi? Cəhənnəmə görə vurub, la.
Ha, Allah bir yeni piyano olup neyini? Тоже мне. Kim vurup ki? Aaa. Aha. Ayaş diye. Zor şuram. Ayaş. Ayaş, davay. Sağ ol. Kasabada ağaçları maşın vurup. Ölüp? Ya. Hastahanede. Sen kayın vurup ya. Elda. Aha. Onun orada ne işi var? Atasının arası deyenden hiç kasabaya gelmirdi axı. Dayı dayı soruşurlar neyiniye? Ne cevap vereyim? Neden şikayet edemezsiniz? Niye? Bu bir sualla bir yatsın değil mi? Yok, İskender'i gözü kölgede elemek için. O bütün cemaat bilsin ki İskender benim hakkımda pis pis sözler danışır. Ama ben onun oğlunu tutturmuram. Böyle daha yakıştı. Dilimiz yanında uzun olur. Hı? Söz. Söz. Yakış. Ne derim mesela? Görün kapıda kimdi? Geldiğin için ben seni it kimi çırpmalıydım. Ama atanla kestiğim duz çüreğe göre ben bunu eləmirəm. Her defa seni görende gözümün qabağında Ayxan duracak. Başa düşürsen bu ne demekti? Sen benim hayatımdan bir defeli itməlisən. Eşitirəm. Gəlsin. Buyurun. Kemal'i xanım. Buyurun, əlaşın. Deməli, dünənki o hadisa... Hə, mənim həyat yoldaşımda. O dünən çox əsəbi idi. Elə bilir, ürəyimə dammışdı ki, nəsə olacaq. Çox narahat idim. Narahat olmam, Kemal xan. Buyurun. Sağ ol. Vurduğu adamın vəziyyəti necədir? Hələ ki, həyatı təhlükə yoxdur, amma komadadır, hələ ayılmayın. Çox
cezası ne olabilir? Hadisi yerinden kaçmayıp, vurduğu adamı hastalığına özü getirip. İndi her şey öbür tarafından asılıdır. Eğer danışıb razılığa gelseniz, onlar şikayet eləməsə, yüngül inzibatı cezayla qutara bilər. Axı, mən onları tanımıram. Vurduğu adam yerli adamdır. Eğer İskender müəllim onlarla danışsa, məsələni yoluna qoya bilər. Yaxşı. Siz həmin adamların ünvanını və adlarını yazıb mənə verə bilərsiniz. Bəli. Dedim. Buyurun. Sağ ol. Buyurun. Çok sağ ol. Sağ ol. Ne oldu, gördün İskender'i? He. Ne dedin? Hiç. İçmeştir. Ben buraları yaxşı tanımıram. Gedək bir yer tapaq. Gel. Lalə, uşağın yeməyin çarpağın yanına qoymuşam. İşte istəsən verərsən. Mən geyinim gedim. Get, narahat olma. Sağ ol. Şirkətdən maşını çağırmışsan. Yox, yox, narahat olma. Onsuz da bacım maşınlandı. Marketin qabağında gözləyir. Yubanmayacağım çox. Uzağa 2 saat evdəyəm. Yaxşı? Şükür. Sağ ol. Tez gel, çox yubanma. Yaxşı. Gözlü de bu yemeğe gelsin de. Mene deyme. Oha. Kızım bugün mene deyme. Bilersin kardeş. Alo. Böyle işlerim. Yaxşı, gelirim. Bu saat, bu saat. Oldu, gelirim. Gəlirəm də çıxmışam, gəlirəm.
Eldar maşından adam vurur. Burada kasabada. Onlarla danışmaq lazımdır ki şikayet etmesinler. Bunu ancaq siz eləyə bilərsiniz. Eldar həbsdədir. Siz mütləq ona kömək eləməlisiniz. Niyə? Necə yəni niyə? Axı o sizin oğlunuzdur. Siz ona kömək eləməyəcəksiniz? Yox. Siz necə insansınız? Sizin ürəyiniz yoxdur. Bilirəm. Mənə görə eləyirsiniz. Mənlə evləndiyinə görə eləyirsiniz. Yəni ona bu qədər nifrət eləyirsiniz. Siz çox qəddar adamsınız. Siz ata deyilsiniz. Natiq, sən burada gözlə. Mən yuxarı deyim gəlirəm. Yaxşı. Geciksəm xəbər eləyəcəm, mən gözləmər. Oldu, burada. Salam, Mürək. Salam. Esmer buradadır. Buyur, keç içəyə. Salam. Kemalə xanım? Nə olur? İçin. Eldara görə gəlmişdiniz. Amma o... Narahat olmayın. Mən hər şeyi danışmışam. Onun tutulmasına imkan verməyəcəyik. Həyəcanlanmayın, Kemalə xanım. Sakitləşin, Kemalə xanım. Qorxulu bir şey yoxdur. Narahat olmayın. Dedim axı, hər şeyi danışmışam. Uzağı Eldar 2 günə çıxacaq. Sağ olun, Elman qardaş. Mən sizə çox minnətdaram. Təyməz. Axı, biz qohumuq. Kemalə bacı. Mən Eldar üçün çox qorxuram. Qorxmayın. Dedim, axı, hər şeyi danışmışam. Sağ ol. Mən bir də sizə təşəkkür eləyirəm. Buyurun, sizə aparım öyrə. Sabah hər şey yaxşı olacaq. Arxayın olun. Hər şeyi danışmışam. Uzağı 2 günə çıxacaq Eldar. Polisdir. Polislərdir, qapını açın.
Salam. Kapını niye açmışsınız? Postpatrol hizmeti Serjant Əsgərov. Qonşular sizden şikayet ediblər. Nə səs köydü? Bilmirəm. Haraldır?